Aziz izleyiciler, bugün biz sizinle Zengşalı kəndinde bir güzel bir ailedeyiz. Bizim Azerbaycanımızın igid qəhrəman oğlu olan Şükürov Nadir Bəbroğlu'nun ailəsindəyik. Sizleri onlarla tanış edəcəyik. Bizim Nadir kardeşimizin kardeşi, Xudat kardeşimiz, bacısı Asiye Hanım ve əmsi oğlu, həm də dostu, döyüş dostu desək, yanılmarıq, Abdullah əmi bugünlərin bizimlədir. Mən istərdim ki, izləyicilərimizə onu deyim ki, bizim kanalımıza abunə olun və bizim bu çəkilişlərimizi bəyənin, paylaşın ki, bizim 1-ci Qarabağ müharibəsindəki igid qəhrəman oğullarımızı bütün dünya tanısın. Çünki onlar tarix yazıblar. Onlar elə bir vaxtı tarix yazıblar ki, onların nə təlimi olmuyor, nə silahı olmuyor, nə geyimi olmuyor. Onlar tankın qabağına əlgalın gedən igid qəhrəman oğullarımızdır. Və mən istərdim ki, ilk sözü bizim şəhidimizin qardaşı Xudat qardaşımıza verin. Buyur, qardaşın haqqında məlumat verin. Şükürov Xudat Bəbroğlu. Qardaşım Zəngşar kəndində doğulubdur. Orta mərtəbədə Zəngşar kəndində gedir. Orada sinif yoldaşları ilə çox yaxşı münasibət olur. Müəllimlər ondan heç vaxt narazıçılıq eləmir deyil. Hərbisin SNG-nin istirilin vaxtında keçirir. Gələndən sonra Qarabağda gedən döyüşlər onu çox narahat edirdi. Hələ onun an qabağı onun bir dostu vardı. Bu da qonşu kətdə Mahrızda. Ələmdar adında olandı. Elmdar adında özür istəyirəm. Yaxşı dostluq eləyirdilər. O da şəhid oldu. Onun yasında çox iştirak elədi. Belə hey narahat idi. Əlçi Əhmədi könüllü özün verdi dokumentin, getdi qəbul oldu, ora götürdülər. Getdi can yataq, gül yataq döyüşlərində iştirak elədi. Cəbhə yoldaşları onunla heç bir narazılığı yox idi. O qardaş kimi məni, necə deyim, həddindən artıq çox istəyirdi. Atadan artıq demək olar ki, mahirmət gördü. Atam onunla qabaq dünyasını dəyişmişdi. Atamın bir qardaşı vardı, 23 yaşında dünyasını dəyişmişdi. Onun adını buna qoymuşdu. Elə bir qismətdən, o da cavan 23 yaşında, bu da 23 yaşında. Can yataq, gül yataq ərazidə gedən döyüşlərdə, yəni 15 avqust 92-ci ildə bizim üçün ən faciəli ağır gün oldu. Yəni dünyasını dəyişdi. Anam sağdı. Tabi qonum qonşular hamısı bilirdi. Onun ahı, onun qışqırtısı hər bir zaman qulağımdan getmirdi. Anam onun dərdindən yana dayana bilmədi. Yani oğlu bir o qədər də istəyən anam mən görməmişdim. Yani bizim son beşiyimiz idi. Elə getdi, yani şəhid oldu, dünyasını dəyişdi. Bütün şəhidlərə hamısına mən rəhmət diləyirəm. Onların hamısı fərqi yoxdur. Onlar da bizim qardaşımız, balamız. Bir gün də əlbəttə uşaqlarımız, evlatlarımız düşmən əyək qaldısa, yəqin ki, yenə heç bir evlatlarımız buna dözməz, dayanmaz. Allah bütün şəhidlərə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Asiye xanım, mən istərdim ki, qardaşınızın xatirələrindən danışasınız. Onu da saxlamışam, bir şəkili var. O, axırıncı uşaq idi, çox mehriban qardaş idi. Çox ağırlı oğlan idi, yanımcılı idi. Anadan, bacıdan ötürü özün ölümə verərdi. Sovetin əsgərliyinə getdi, gələndən sonra zavod vardı, burada zavodda gedib işləyirdi. Sonra müharibə düşəndə, Xudat onda iki uşağı var idi. Dedi ki, bizim birimiz getməliyik.
Dedi onun iki uşağı var. O gitmesin, ben gidim. Onun evezine ben gidim. Gitti, şehit oldu, kayıttı, geldi. Evde çok mehriban uşağıydı. Evin ahırıncısıydı. Hamıyla münasibeti vardı. Özünden büyüklerle de, özünden balacalarla da, mektep yoldaşlarıyla, müellimleriyle, konuşuda özünün taytuşlarıyla, emsi evveziydi, emsi ile bunlarla, Abdullahgil'le, ne bileyim, mehlede uşaklarla dostluğu, yoldaşlığı, hamıyla mehriban, hamıyla münasibeti olan, istekli bir uşağıydı, hiç kese benzeyen duydu. Bizim için ya bak o gün ya bugün farkı yoktu. Nadir'in şehit olduğu günden bugüne. Bütün şehitlerin anası bayısı da bizim kimi, onlar da bizim kimi yadından çıkartmırlar. Allah şehitlerimizin hamısına rahmet eylesin. Gazilerimize can sağlığı versin. Amin. İsterdim söhbetimizi şehidimizin hem soğulu hem de dostu, əməvəzi, həm də onun elə döyüş yoldaşı kimi, döyüş yoldaşı kimi, aldırlarmı yer, sözü verin. Yoldaşlığımız onunla yox, elə məsələn, bundan böyük olsa da mənim yoldaşlığım onunla tutur. Onu deyirəm. Bax, bundan mənim heç elə yoldaşlığım olmayıb, onunla tutubdur. Bu zavod işləyən vaxtıydı. Onun düğme zavodunu işleyen vaxtıydı. Allah'ın da olsun, her zavoddan çıkanda gelirdi yola yanıma. Ama onun adam da yok. Ayın bayit sonra kaçıp gelip dokuzdan eve girdi. Hem meşe. Özde evde evde. O başka oldu. Şehidimizin büyük bacısı, yani büyük bacı diyende en birinci ana evvelsi kimi. Yada düşür. Mən istərdim ki Seylana da bir şəhidimiz haqqında bizə məlumat versin. Mən onu sahibi bilir ki o çox çətin olur mənə danışmaq. O şəkilinizə də baxa bilmirəm. O 7 yaşlarında idi. Dedilər müharibə var. Düzü heç mən razı olmurdum o getməyə, qorxurdum. O çağrılmamış o ayaq üstü qaldı Allah haqqı. Çox qoçaq, qorxmaz oğlanıdır. Çağrılmamış da yola düşdü. O yola düşəndən sonra ona kağız gəldi. O kəndində çağıran adamı dalıncaq gəldi. Mən də elə acıqlacaq dedim ki, o 3 gündür çıxıb gedib. O heylə qorxmaz oğlanıdır. O da indi ölənlərin hamısına Allah ruhu şad olsun, qalanlara dəyməsin, can sağlığı versin. Onlar da Haifdə anası, bayısı vardı da, yanıqmıram ki, niyə belə oldu. Vətən yolunda olub. Hamının, bütün anaların borcudur ki, balaların vətən yolunda yola sala, vətən sağ ola, ondan torpağımız özümüzdə ola. Allah prezidentə də dəyməsin, Xudayəvəndə aləm. Çox sağ olun, çox minnətkarım ki, yad edirsin, zəhmət çəkmişsin. Sağ olun. Bizim bir dənə təsəllimiz var ki, onların uğrunda canların fəda elədiyi torpaqlarımız artıq azaddır. Onların ruhu bu günləri uşaqdır. Həqiqətən də. Əlimizdən gələn eləyirik ki, qəhrəmanlar unutulmasın. Bəli, əziz izləyicilər, biz həmişə çalışmalıyıq. İgidlərimiz, qəhrəmanlarımız unutulmasın. Siz də bu igid qəhrəman oğullarımızı paylaşın. Paylaşın ki, hamı tanısın. Sizinlə mən idim. Qorxmaz Qarabağlı, layihəmizin rəhbəri Arzu Quliyev.